Masallıda həmkəndlərinin evlərinə qənim kəsilən dəstə üzvləri saxlanılıb. Daxili İşlər Nazirliyinə verilən məlumata görə rayonun Çaxırlı kəndindəki yaşayış evlərindən birindən 1150 manat dəyərində məişət əşyalarının oğurlanması ilə bağlı polisə məlumat daxil olub. Keçirilən əməliyyat nəticəsində oğurluğu edən kənd sakinləri Qəfər Əhmədi, Elton Seyfullah və Mehrab Abdullayev tutulub. Araşdırmalarla onların həmin kənddə yerləşən daha bir neçə yaşayış evindən oğurluq etdikləri məlum olub. Həmin şəxslər əsasən yaşayış olmayan evləri seçərək 2 gecə ərzində 8 evdən məişət əşyalarını oğurlayıb müxtəlif ünvanlarda satıblar.